Naftalanda Novruz çərşənbələrinin sonuncusu İlaxır çərşənbəsi keçirilib. Tədbirdə şəhid və qazi ailələr, həmçinin digər qonaqlar iştirak edib. Tədbirdə zəfərlə başa çatan 44 günlük vətən müharibəsindən, həmçinin Novruz bayramının adət-ənənələrindən söhbət açılıb. Tədbir çərçivəsində Novruz adət-ənənələrini öz içində əks etdirən, həmçinin vətənpərvərlik mövzusunda çəkilmiş rəsm əsərlərindən ibarət sərgiyə baxış keçirilib. Daha sonra Respublikanın əməkdar artisti Bəhram Bağırzadə müəllif olduğu kitablarını imzalayaraq azyaşlı oxucularına təqdim edib. Tədbir bayram tonqalının ətrafında Keçəl və Kosanın şən zarafatları, əyləncələri ilə davam edib. Sağ olsunlar, bizi də yəni gözdən qırağa qoymurlar, hər zaman yanımızda olurlar, hər bayramda bizi çağırırlar, tədbirlər təşkil edirlər, uşaqları şənləndirirlər və bu çox gözəl hisslərdir. Yəni bunu cümlələrlə də ifadə eləmək biraz qeyri-mümkündür.